Salam dostlar, xoş gördük hər birinizi. Bugün mən sizə Əlibəy Məmmədlinin tək adamlıq tamaşası barədə danışacağam. Təəssüf ki, zalda bunu təkcə mən izləyirdim. Bizim tamaşaçılar yerli istehsallı olan filmlərə və yaxud da yerli istehsallı olan tamaşalara elə də meyilli deyillər. Daha çox xarici istehsallı filmlərə və tamaşalara baxırlar. Tək adamlıq tamaşaya gəldikdə isə nə demək olar bu barədə? Əvvəla onu deyim ki, mən Əlibəy Məmmədlinin tərzini çox bəyənirəm. Ən çox Əlibəy Məmmədlidə mən şeir demə üslubunu bəyənirəm. Çox gözəl şeirlər danışır. Amma burada komediya janrında Əlibəy çıxış edirdi. Mənim izlədiklərimdən bu Əlibəyin ilk tamaşası idi. Burada nələri bəyəndim, nələri bəyənmədim. Əsas bəyəndiyim tərəf ondan ibarətdir ki, Əlibəyin özünə məxsus bir orijinallığı var. Yəni 60% Əlibəy orijinal olaraq bir tamaşa hazırlamışdı. Bunu bəyəndim. Mən çox istərdim ki, Əlibəy diqqət eləsin ki, sırf öz tamaşalarında danışanda tam öz səsinin ciddiyyəti ilə danışsın. Bu ona yaraşır. Bu onda yaxşı alınır. Əgər birinci dəfə idisə bu tamaşa, birinci dəfə üçün çox yaxşı idi. Əla idi. Mən bəyəndim bu tamaşanı. Tamaşaya nəsə qiymət verəsi olsam, 10 ulduzdan 6 ulduz verərəm. Nəyə görə sona qədər izlədim mən bu tamaşanı və nəyə görə darıxmadım? Yenə də deyirəm, əsasən burada Əlibəyin özünə məxsus orijinallığı var idi deyənə ona görə və Əlibəyin özünə məxsus xarizması var. Məncə Əlibəy Məmmədli bunun üzərində işləsə və daha da özünü təkmilləşdirsə, Azərbaycanda komediya işi ilə məşğul olan əksər insanlardan önə keçə bilər və keçəcəkdir. Mən inanıram, çünki Əlibəyin istedadına şübhə eləmirəm. Mən aktyor kimi də onun oyununu görmüşəm. Don Marleone filmində ona yaraşır, çox gözəl rol oynayır. Komediya tamaşası kimi də Əlibəy məncə öz üzərində çalışsa, daha da möhtəşəm tamaşalar ərsəyə gətirə bilər. 10 ulduzdan 6 ulduz və Əlibəyə də uğurlar arzu edirəm. Əsas odur ki, dayanmayasan və əminəm ki, bir az da öz üzərində çalışsan, növbəti tamaşaların daha da möhtəşəm olacaq. Hatırladım ki, bu mənim tamaşa barədə şəxsi fikirlərim idi. Əgər hələ ki tamaşanı izləməmisinizsə, bilet alın, gedin siz də tamaşanı izləyin. Daha sonra tamaşa ilə bağlı şəxsi fikirlərinizi də bu videonun altında qeyd edə bilərsiniz. Əgər video sizə faydalı olursa, onu like edin. Eyni zamanda videonu dostlarınızla da paylaşa bilərsiniz. Əsas odur ki, yerli filmlərimizə və kinoteatrda yayımlanan tamaşalar olsun, filmlər olsun, bunlara dəstək olasınız və inşallah əminəm ki, bir gün bizim kino və tamaşalar və bizdə komediya lazım olan yüksək bir səviyyəsinə gəlib çatacaq. Özünüzə yaxşı baxın, hələlik.